Salam, hər vaxt o seyir gözəl Paz TV izləyicəri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Əziz izləyicilər, mən bu günləri sizə bir video göstərəcəm. Bunu mən bu günləri TikTok'a baxanda tapdım. İstəyərdim ilk öncə, bəli, çoxun, bəlkə də hamımıza, bir çoxlarımıza bu video pis təsir eləyəcək. İstəyərdim siz bu videonu izləyəsiniz, sonra mən öz çıxışımı davam edeyim. Bir mövzumu alın şəklini yandırır bu şərəfsiz. Çağırdıqlarınız da siz kimi qullardır. Əgər doğru deyilsinizsə, çağırın onları sizə cavab versinlər. Ondan savayı çağırdıqlarınız nə sizə yardım edə bilər, nə özlərin kümək sula bilərlər. Ara söz sula bilərlər, özlərin kümək sula bilərlər. Subhanallah, bunlar heç özlərinə kömək edə bilirsiniz, kömək edəcək. Salamu aleyküm. Mən, deməli, burada bu şərəfsiz, binamız köppəy oğlum, evində kişi olmayan oğraş, Mir Mövsüm ağanın, bir çoxları el arasında ətağa kimi deyən Mir Mövsüm ağanın şəkilini yandırır. Mən buradan üzümü tuturam həmin bu evində kişi olmayan faşiyə. Ay oğraş, niyə görə sən bizim bu dövrdə, bu müddə, halbuki hamımız gördük ki, 44 gün, aynı sentyabrın 27-si erməni faşizminə qarşı orada biz ayrı seçkili eləmədi bizim saldatlarımız. Orada əhli sünnilər də, şiyələr də, əxi qardaşlar da necə bir-birinə sarılıb bir nöqtə erməni, erməni də 27 il olan torpağımızı almaq üçün qanlarından, canlarından keçdilər. Hamı gördü ki, orada oca bilinmir deyə, sən sünnisən, sən şiyyəsən, sən əksən. Bunu Azərbaycan xalqına salan Allah evi yıxsın. Hamısı bizim qardaşlardır. Orada gördü ki, yaralanları necə çiyinlərindən qoymadılar bir dən şəhidimiz düşmən zonasında qalsın. Aybını göstərən oğraş. Bundan sən nə demək istəyirsən? Bundan sən nə inəmək istəyirsən? Niyə görə sən bugünkü gün çaxdaşma salmaq istəyirsən? Hə? Şərəfsiz. Ay oğraş, bəlkə də hər 5-ci günlər, bəlkə də hər cümə günləri milyonlarla, yüz minlərlə adamlar bir daha da göstərəcəm əzizlər sizə. Allah əzizlər vəkələ Quran kəhəm deyir, Allahdan deyil, savayı deyil, çağırdıqlarınız da siz kimi qullardır. Əgər doğru deyilsinizsə, çağırın onları sizə cavab versinlər. Ondan savayı çağırdıqlarınız nə sizə yardım edə bilər, nə özlərin kümək sula bilərlər. Ara söz sula bilərlər. Ay oğraş, binamız köppəy oğlu, taxsır səndə deyil. Mən bayaq dedim ki, hər dördüncü, hər beşinci gün, hər niyyət eləyən əhli sünniyələrə də qurban olun, şiyələrə də qurban olun, əxi qardaşlarına da. Bizim bir dinimiz var, müsəlman dini. Kim nə ibadət namazını qılır, kim nəsə eləyir, mən dindar da öyləm, ona görə bəlkə səhv elə bilərəm, üzr istəyirəm. Hamısı da qurbu onunla. Ay bunu yandıran bə qeyrət, bununla nə demək istəyirsən? Ay qanı erməni qanı ilə olan oğraş. Yenə deyirəm, nə qədər cəmaat o ziyarətə Mir Mövsüm ağaya şüvalana gedir. Yeganə pillərimizdən birdir ki, ziyarət ocaqlarımızdan birdir ki, halbuki orada yığılan pullar şeytan şükürə, Allah şükürə gedmir. Orada kəsilən qoyunlar, orada olan bütün nəzirlər hamısı kasıblara paylanılır. Mən buna milyon yox, 5 milyon faiz əminəm. Çünki mən 5 il, hər həftənin 5-ci günü orada olan mollalar bilər ki, mən orada namaz qılmışam. 5 il, hər həftənin 5-ci günü. Yeganə ocaqlar, bütün ocaqlara qurban olun. Mən bir daha deyirəm, mən, əzizlər, mən heç vaxt bizim dinimizi, yenə deyirəm, qurban olun əhli sünnilərə, şiyələrə, əxi qardaşlarına, bəzi təriqətdən olanlara, hamısına mən heç vaxt dinə qatışma. Bir söz, mən nikdə öyrə da, ay şərəfsiz, sən bunun küsənsə açıq sifətlə belə yandır, get cəzalı çəkilən. Mış kimi diyanıb qırağdan eləyirsən, ay oğraş, taxsır səndə döyür. Əgər, müsəlmanlar dininin böyüyü şeytan şükür, bu 44 gündə çıxıb bir dəfə bizim bu şəhidlərimi, ailəsinə mi deyim,
onlara bir başsağlığı vermədisə, çıxıb bu ölənlərimizə bir Yasin dua oxumadsa, səni kimi bir qeyrətlər durub hələ eləyəcək də. Başqa nə gözləmək olar? Nə gözləmək olar da? Ay oğraş. Mən bir daha deyirəm. Dövlət Təhlükəsizlik Xidməti, Əli Nağıyev. Daxili İşlər Naziri Vilayət Eyvazov. Baş prokuror Kamran Əliyev. Əgər Avropada bizi indi adımızı vətən xaini deyirsiniz. Mühacirləri götür, amma biz vətən xainidir. Biz vətənimizə görə ölümə gedərik belə. Kimsə izləyicilərdən biri bir dənə like qoysa, bir dənə komment yazsa, deyərdim bir sutkadan sonra onun evinə ya telefonuna, mobil telefonuna zəng gələcək, onu çağıracaqlar, ora bırakır, siz vətən xainləri ilə əlbirsiniz. Gözəl, biz sizin aləmimizdə vətən xainiyik. Kəş sizin bütün nazirliklərdən mi deyim, prezident administrasiyasındayım, bizi kimi vətəni sevən vətən xainlər olardı. Niyə görə mən bunu deyim? Siz həmin adamları bir sıxansı tapıb cəzalandırırsınız, eləsinə olur, cərimə kəstirirsiniz, eləsinə olur, 3 sütka, 5 sütka izbatı həbs cəzası verirsiniz. Bunu tapmaq Əli Nağıyev sizi üçün 2 vur 2-dir, bir dəqiqə taparsınız o şərəfsizi. Niyə eləmirsiniz? Mən Vilayət Eyvazovu deyə bilmərəm, Kamran Əliyevi tanımıram, amma mən sizi bilirəm ki, bəlkə də son... İndi kimsə deyər, Maksud buradan Əli Nağıyev bəyi tərif edir. Qətiyyən yox. Mənim onda nə aslacağım, nə yaltalığım, nə qorxum var. Amma mən deyərdim ki, son 20 ildə, daha 25 ildə köhnə KKB indiki dövlət təhlükəsizlik xidmətində səni kimi çəkis yoxdur. İstəsən bir dəqiqə taparsan. Niyə sursan? Niyə? Niyə görə? Süleyman Süleymanlı deyim, Orxan Ağayev deyim, və yaxud Qalib deyim, Məmmədov deyim, Manaf deyim, İmaməddin deyim, Turalı deyim, o birisi, bu birisi adını çəkmədiklərimi deyim, bir söz eləyən kimi. Onları o dəqiqə nəslindəki bir adamı tapıb bir sözünü deyirsiniz. Bunu niyə tapmırsınız? Mən yenə deyirəm, Əli Nağıyev, siz güclü çəkirsiniz. Siz bu adamı bir sutqaya taparsa onu YouTube-a kim qoyub? Kim onu qoyub bugünkü gün Azərbaycanın bu durumda necə hamı bir olduq? Dedi, Qarabağ Azərbaycanda yumruq kimi oldu? İstəyir avarı mı, istəyir rusu mu, istəyir ləzgisi mi, qurbu oğlum ləzgisinə, qurbu oğlum talışına, qurbu oğlum Azərbaycanda yaşayan bütün başqa millətdən olanlara. Eləcə də əhli sünni qardaşlarımız, şiyələrimiz, qurbu oğlum şiyələrimizə, eləcə də əxi qardaşlarımız, hamısı qurbu oğlum bu Qarabağda əgər biz bir olduqsa, bax, belə yumruq kimi. Və getdi o şərəfsiz erməni geri aldıqsa torpağımızı erməni. Və onlara dabanımızı yox, İlham Əliyev siz deyən kimi dabanımızı yox. Bizim saldatlarımız bir yerlərini yaradıb o torpağı aldılar. Niyə görə bunu tapmırsınız, hə? Niyə görə icazı veririz ki, belə ayrı seçkili eləsin? Bir daha deyirəm, əgər bizim dinimizin başında şeytanlar dayanıbsa, belə oğraşlar da çıxıb bizim bir mövsüm ağaları və bütün ziyarətgahları təhqir eləyəcəklər. Əgər bizim dinimizin başında şeytan şükür kimi, halbuki gizlənib, dala xəstəsən çıxdı xəstəyəm, ölürəm, oradayım, hələ şərəfsizlər varsa, üçüncü kərəm göstərəm. Əlbəttə ki, belə bir oğraş bir mövsüm ağanın şəkilini yandırmalıdır. Əlbəttə ki, ay bunu yandıran oğraş sənin qeyrət və tükürüb. Fransanın o Macron'du nədir prezidenti ilə müsəlman dinini təhqir elədi. Sənin son bir ingilis var, salat ələ salam, Məhəmməd Peyğəmbərin şəkilini başladı təhqir eləməyə. Sənin onunla, sənin əqidən də o Macron kimi, o ingilis kimi birdir. Ay oğraş, ay gözü ilə görən, ay evində kişi olmayan oğraş. Sənin onda onlarla fərqin nədir? Sən ermənidən də pissən. Əgər bugünkü gün bizim dinimizə çaxnaşma salmaq istəyirsənsə, ay be qeyrət, ay şərəfsiz, sən doğrudan da ermənidən pissən. Mənim sözüm bu. Sağ olun, əziz pastevi izləyicilərim.